Ötən il Xankəndidə məhv edilən separatçı dəstənin bir hissəsi həbs edilərək qanun qarşısına çıxarıldı. Bir hissəsi isə İrəvana qaçdı. Ermənistana üz tutan separatçılar hələ də iddialarını davam etdirirlər. Elə ötən gündə onlar ləğv olunan qondarma qurumun yaz mərasimini keçirib Qarabağ xoru oxuyublar. Rejimin sonuncu dırnaqarası başçısı Samvel Şahramanyan dəstəsi ilə Yerabulura baş çəkib. Təmaslarında isə təxribatçı addımlara əl ataraq Azərbaycana qarşı görüləcək tədbirlərdən danışıb. Müəyyən formada dirçəlməyə çalışan separatçıların qalıqlarının bu kimi çıxışları Bakını narahat etmir. Çünki geosiyasi reallıq dəyişib və bunu özünü buraxan qurum eləcə də Ermənistan dövləti qəbul edib. Amma Şahramanyanın gedişləri Azərbaycandan fərqli olaraq İrəvan hökumətində narahatlıq yaradıb. Başnazirin komandası bu vəziyyəti belə izah edir ki, separatçıların fəallığı Azərbaycanla qarşı durmaya səbəb olacağı, nəticə etibarı ilə də ölkənin təhlükəsizliyini təhdid edəcəyi üçün onların aktivləşməsinə imkan verilməməlidir. Ermənistandakı bu radikallar və separatçılar daim təxribatçı hərəkətləri əl atırlar, onlar kütləvi etiraz aksiyaları keçirməyə cəhd göstərirlər, müxtəlif tədbirlərdə iştirak etmək istəyirlər, öz varlıqlarını qoruyub saxlamaq üçün müəyyən addımlar atmağa çalışırlar. Bu da əlbəttə ki, həm Ermənistan dövləti üçün, həm də Ermənistanın hazırki siyasi rəhbərliyi üçün çox ciddi təhlükələrə gətirib çıxara bilər. Amma məsələnin pərdə arxasında başqa məqamlar var. Belə ki, son dövrlərdə Paşinyan administrasiyasının Qarabağın itirilməsinə görə separatçıları günahlandırması onları qəzəbləndirib. Həmçinin ötən gün hökumət çevrilişinə cəhddə görə saxlanılanların Ermənistan vətəndaşları və Qarabağdan köçən iki nəfər şəklində açıqlanması da narazılığa səbəb olub. Onlar məhz Qarabağ ermənilərinin çevriliş cəhdində adının qəsdən vurğulandığını deyirlər. Erməni dövlətçiliyinin itirilməsi ilə bağlı sürünən prosesi dayandırmaq, eləcə də soydaşlarımızın Qarabağa qayıtmasını təmin etmək üçün eksistensial olan Nikol Paşinyanın təcili olaraq hakimiyyətdən uzaqlaşdırılması lazımdır. Nikol varsa, o zaman vətənə qayıtmaq, vətəni qorumaq, dövlətçiliyi qorumaq mümkün deyil. Hər bir Ermənistan vətəndaşında bu anlayış olmalıdır. Nikolun planı var. Bəli, hamımızı qaçqına çevirəcək çox ağıllı plan. Bu səbəbdən də iddialara görə başnazir bütün komandasına göstəriş verib. Artıq separatçılar arasında daxili çəkişmələri qızışdırmaq üçün bütün imkanlar işə salınıb. Doğrudur, gün ərzində hökumətə yaxın mediada bu istiqamətdə xəbərlər tirajlanıb. Amma təbii ki, Paşinyan hökumətinin separatçılarla mübarizə üsulu təkcə informasiya savaşı ola bilməz. Əməli addımlara da diqqət yetirmək lazımdır. Amma baş verənləri bu istiqamətdə dəyərləndirəndə hökumətin nəinki Şahramanyanı məhdudlaşdırmağa çalışdığını görürük, əksinə onlara şərait yaratdığını müşahidə edirik. Şahramanyan və onun başının dəstəsi hələ də İrəvandakı qondarma qurumun artıq ləğv olunmuş separatçıların adı ilə bağlı olan cinayətkar qruplaşmanın ofisində hələ ki fəaliyyət göstərirlərsə, bunun özü Nikol Paşinyan hakimiyyətinin Azərbaycanla sülh prosesində yalnızca oyunlar oynadığına şübhə yeri yaratmır. Bir qrup cinayətkarı zərərsizləşdirmək üçün hətta bir neçə saat da yetərlidir. Artıq bunun nümunəsini bir il öncə antiterror tədbirlərində gördük. Odur ki, əgər bundan sonra da İrəvanda separatçıların təxribata əl atmasına şərait yaransa, bu, erməni baş nazirin yeni oyunlar oynadığına, danışıqlı döyüş nümayiş etdirdiyini işarə edəcək.